Xalq artisti Emin Ağalarov sosial şəbəkədə yeni paylaşım edib. Ölkə TV xəbər verir ki, sənətçi Instagram hesabında yeni video yayımlayıb. Azərbaycanın dilbər güşələrindən olan İsmailliyə üst tutan Ağalarov orada çəkdiyi yeni görüntüləri izləyiciləri ilə bölüşüb. İfaçı əhval-ruhiyyəm çox yaxşıdır. Biz hazırda İsmailidayıq. Bura çox gözəldir deyərək təbiətin gözəlliyindən danışıb. Eminin hər şeyi çox yaxında öyrənəcəksiniz başlığı ilə paylaşdığı görüntülər sosial şəbəkə istifadəçiləri tərəfindən çox bəyənilib. Нарисовано, там гример был. Ну что, настроение прекрасно. Мы находимся в Исмаиле. Здесь очень красиво. Мне дали лодку и кресло. Так, сосед. Нарисовано.